Novbar meyvələrin vaxtı da il boyu istixanalarda yetişdirilən meyvə və tərəvəzlər indi təbii şəraitdə əldə edilərək satışa çıxarılıb. Gəncənin bazarlarında da çiyələk, gilas, alça, badımcan, bibər və digər bu kimi meyvələr, tərəvəzləri almaq mümkündür. Novbar olan məhsullar və onların qiymətlərindən indi əməkdaşlarımız danışacaqlar. Qiymətlər yəni nisbətən biraz bahadır, amma növgərlikdir da, yəni az da olsa almalıyıq. Əsas odur ki, onun dadı növgərlikdədir. Evdə uşaq istəyir, özümüzün ürəyimiz istəyir, amma almalıyıq. Birazdan bol olandan sonra dadı qaçır. Ağız dadını qaçırmamaq istəyənlər daha çox alça və çiyələyə almağa üstünlük verirlər. Eləcə də satışda gilasa da rast gəlmək mümkündür ki, bunun da alıcısı tapılır. Piştaxtalara təzə pomidor, xiyar, badımcan, biber, lobya, kartof və kələm də çıxarılıb. Meyvə tərəvəzlər nübar olduğu kimi qiymətləri də bir qədər bahadır. Alınçadır, kilosu 5 manat, 4 manat, 7 manat. Xiyardır 1 manatdır kilosu, 1.50, 2 manat belə. Pomidordur 3 manat, 4 manat, 5 manat belə. Sonra çiyələmdir 7 manat kilosu. Gətirici baxa verir, bizə baxalıb satırıq da. Çiyələm 5 manat, alınca 4 manat, 5 manat, 3 manat da belə. Lovya da 5 manat, təzə çıxıb da. Bunların hamısı, gələn meyvələrin hamısı Şəmkirdəndir. Bir də görən boydandır. Bunun ayrı işlərdən gəlmək. Azıq qabiliyyətləri var mı? Zəyivi çox zəyifdir. Hələ çox bahadır da ona görə. Hələ ki, yəni elə bir dərinə getmirik də, yəni gücümüz çatan qədər alırıq. Nə düşür, 300 qram, yarım kilo, nə düşür, yəni ki, növbəri üçün alırıq. Ucuz olsa, hamı alar, elə satanların da işi yaxşı olar. Amma bizim də işimiz yaxşı. Adətən nübarlıq məhsulları aprel ayının sonu, may ayının əvvəlində bazarlarda görməyə alışmışıq. Satışa çıxarılan məhsulun həcmi artdıqca mütəxəssislər onun qiymətinin də ucuzlaşacağını deyirlər. Vəfa Şairova, Elnur Vahidoğlu, Elgün İsaoğlu, Gəncə.